Azərbaycanın istiqlal mücadiləsinin nümayəndələrindən biri. Tanınmış şair Əhməd Cavadın anadan olmasının 130 illiyi tamam olur. Bununla əlaqədar dövlət başçısının imzaladığı sərəncama əsasən şairin yaradıcılığına xüsusi yer tutan Gəncədə tədbir keçirilib. Çıxış eləyənlər Əhməd Cavadın keşməkeşli həyat yoluna, eləcə də yaradıcılığına nəzər salıblar. Tədbirdə qüdrətli söz ustadı və istiqlal şairinin şeirləri səsləndirilib, onun sözlərinə yazılan mahnılar ifa olunub. Zəki bəy Öztürk vasitəsilə Türkiyə. Mən çox böyük qürur hissi ilə bu gün sevinirəm ki, mənim babamın 130 illiyini Gəncə şəhərində keçirilir. Və prezidentimizə minnətdaram ki, onun sərəncamı ilə 130 illik yubiley Azərbaycanın hər bir bölgəsində keçirilir. Əhməd Cavad öz həyatını bildiyiniz kimi Azərbaycana həsr edibdir və öz ömrünü Azərbaycana həsr edib və dövrün çətinliklərinə, ona qarşı olan təzyiqlərə baxmayaraq o sınaqdan çox ləyaqətlə və şərəflə çıxıb və öz həyatını Azərbaycan xalqının azadlığına və dövlətimizin müstəqilliyinə qurban verib və onunla ən yüksək zirvəyə ucaldılır. Gənclərin İnkişaf və Karyera Mərkəzinin Mingəçevir nümayəndəliyinin yaradılmasının bir ili tamam olub. Bununla əlaqədar keçirilən tədbirdə ötən müddət ərzində görülən işlər, həyata keçirilən layihələr barədə məlumat verilib. Sonra Bala Bəla tamaşası nümayiş olunub. Tamaşanı Mingəçevir Dövlət Dram Teatrının aktyoru, teatr klubunun sədri Turqut Məsimli hazırlayıb. Rolları ali məktəblərin və kolleclərin tələbələri ifa ediblər. Gənclərin əsərə fərqli baxışları və ifaları tamaşaçılarda maraq doğurub.